Hər vaxtınız xeyir olsun, çox hörmətli və dəyərli tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də bugün mən Qənərə Şəmmət qızın təqdimatında Qızıl Səslər verilişi efirdədir. Dəyərli tamaşaçılarımız, bugün Qızıl Səslər verilişinə çox dəyərli qonaqlar dəvət eləmişəm, gənclərdir. Onu da deyim ki, mövzunun adı gənclərlə bağlı, gənclərə dəstək deyim. İstərdim ki, Şəki Buta Ansamblın yaradıcılığı barədə söhbət eləyək. O barədə istərdim sözü, ilk sözü Tərlan Əhmədova verəm. Şəki Buta Ansamblı barədə. İlk olarak Şəki 2 nömrə uşaq sayılı musiqi məktəbinin rəhbəri Tərlan müəllim adından, öz adından, Butan Sambul adından sizi salamlayırıq. Çox sağ olun. Və bizi bugünkü Qızıl Səslər verilişinə dəvət etdiyiniz üçün təşəkkür, minnətdarlığımızı bildiririk. Sizin o verdiyiniz suala gəldikdikcə, bu uşaqlar hamısı istedadlı, bacarıqlı uşaqlardır. Yəni, bunlar məktəbə qabul olunarkən bunların istedadları, bacarıqları yoxlanıldıqdan sonra məktəbə qabul olurlar. Həmçinin məktəbdə oxuyan uşaqlar arasında ən güclü, bacarıqlı uşaqlar seçilərək, yəni bu ansambla qabul olunurlar. Bu uşaqların nəinki buta ansamblında, başqa digər yarışmalarda uğurla çıxışları olmuş, çox gözəl İnsanlar tərəfindən çox gözəl formada qarşılaşmışlar. İstərdim ki, bu mövzunun adı gənclərə aid olduğuna görə gənclərə dəstək ki, bir ifaya keçəm, tələbəli gillərə. Tərlan müəllim, istərdim ki, Şəki Buta Ansamblı barədə biraz söhbət edək. Şəki Buta Ansamblı, belə deyim ki,
bu uşaqlar çoxu mənim özümün şagirdləridir. Yəni onların tam ixtisas müəllimi mənəm. Özüm onlara əvvəl təkcə bu uşaqlar tadla yəni yaratmışdım bu ansamblı. Sonra da məktəb müdiriyyətinin köməkliyinə yəni bu da ansamblın yaranması barəsində bizim aramızda söhbət açıldı və əlavə başqa uşaqlar da dəvət olundu. Yəni belə oldu ki, bu da ansambl yarandı. Bu ansambl yəni 2018-ci ildən kimi yaradılıb və davam edir və ansambl günlər ərzində 4 saat, 5 saat, 6 saat, yer gələndə 8 saat məşq eləyir və yarandığı günlərdən başlayaraq olar müxtəlif yarışmalarda, konkurslarda, müsabiqələrdə, festivallarda, yəni bu uşaqlar laureat olmuşlar, diplomlar, medallar, fəxri fərmanlar, Maarif Nazirliyi rəhbərliyi adından fəxri fərman diplomlarla, Mədəniyyət Naziri fəxri fərman diplomlarından, yəni onlar mükafatlandırmışlar. Yəni bu uşaqların istedadları güclü olduğu üçün biz Azərbaycan bəstəkarları və xarici bəstəkarlarının da əsərlərinə müraciət etmişik. Yəni bu uşaqların gücləri onlara çatdığı üçün, yəni bacarıqları olduğu üçün bunlara biz müraciət etmişik. Və bu gündə bu uşaqlar öz məharətlərini göstərirlər. Baxıram, görürəm ki, nəsə gözəl bir paxlava gətirmişsiniz. Şəkidə ən birinci bu Şəki paxlavasıdır da. Bu paxlava, deyirsinizmi, şirinlik sayılır. Allah eləsin ki, nə? Axırı şirinliyi olsun bu uşaqların, uğurları bol olsun. Elə istərdim ki, bu barədə Şəki halvasından söz almışkən, elə Şəki manşef ailəsinlər. Çox söz olurlar. Yəni, uşaqlarımız özləri də çox xoşlar bu mahnını. Bu mahnını Şəkimizin mərhum bəstəkarı Şəfiqə xan Axundova bəstələmişdir. Allah rəhmət. Yəni, buyursunlar ifadəsinə başlayın. Buyurun.
qatar, qatar Dörd dövrənə çəkib atar Nə gəzməli oylağın var Nə gəzməli oylağın var Adım adım, qədəm qədəm Dağlarını çox gəzmişəm Bulağında pul içmişəm Dayanıb bir dağ təki Dağlar qoynunda şəki Dayanıb bir dağ təki Dağlar qoynunda Tərlan müəllim, bu uşaqlarla hazırlaşmaq belə öyrədirsiniz, çətindir mi sizə? Bir də ki, onu deyim, bir ailə sayılırsınız da, eləmi? Gözəl də ifa etdilər, bayaq da gördüm o şəki ifasını elədilər, şəki manısını. Çox xoşum gəldi. İstərdim, biraz fikirlərinizi alam sizdən. Uşaqlarla çətindir mi sizə hazırlaşmaq? Neçə ildə hazır bu işlərlə məşğulsunuz? Hər bir işdə bu çətinlik var. Yəni, mən bayaq da qeyd elədim ki, bu anzamı 2018-ci ildən yanıb, yəni 4 il ərzindədir bu ansambul yalanıb və davam edir. Yəni, buradakı olan uşaqlar özümün, öz şagirdlərimdir. Buradakı uşaqlar... Necə nəfərdən ibarətdir tələbələr? Ansambulun üzvü 11 nəfərdən ibarətdir. 2 nəfər üzvü səbəbə görə bu günləyəm iştirak edəməyib, gələməyib. Amma burada məsələn iştirak edən şagirdlər hər biri ayrı-ayraqda laviyyat adı almışdır. Hər biri diplom və medallarla təltif olunmuşdur. Yəni, Yarışmalarda onlayn və canlı formada iştirak edilərək, yəni böyük nailiyyətlər əldə etmişdilər. Konkurslarda, bu yaxınlarda Könlüm Keçik Qarabağdan festivalında uğurlu yer qazanmışdılar. Və bu yaxınlarda keçən həftə ərzində Türkiyədə doğublar deyək. Bəli, bəli. Mən baxdım, göndərmişdiniz mənə. Orada da birinci yeri qazanmışdılar. Çox sağ olsunlar, çox sağ olsunlar. Gənclər bizim gələcəyimizdir. Tərlan müəllim, istərdim belə güllü qafiyə ifa etsinlər. Buyurun, eləsinlər, ifa etsinlər. Buyurun. Şirin danışı baya
halına serbestler. Dindirmemiş verer könülden haber, işare eyleyip hal bilen gerer. Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah cansağlığı versin. Deməli bu 44 günü müharibədə bilirsiniz da bizim üçün çox böyük şərəf oldu ki, bizim torpaqlarımızda düşmənlərdən azad olundu. Baxıram ki, məsələn uşaqlar Şuşanın dağlarını da gözəl ifa ediblər, çox çətin ifadədə. İstərdim ki, elə ifaya keçmədən bu barədə biraz söhbət eləsiniz. Bəli, hamı kimi Şəki xalqı da, Şəki əhalisi də bu müharibədə sağsında keçirdi, şəhidlərimiz çox oldu. Yəni, bütün şəhidlərə Allah rəhmət eləsin. Yerdə qalanlarından, yəni yaşayan bu qazilərimizə Allah kömək olsun, dayaq olsun. Yəni, biz Şəkidə də bu uşaqlar, bayaq mən qeyd elədim ki, Azərbaycanda Könlüm Keçir Qarabağ adlı festival keçirəndir. Yəni, bu uşaqlarının da biz burada, bu Könlüm Keçir Qarabağ adlı festivala görə, bu biz Şuşa mahnısına müraciət etdik. Yəni, uşaqlar özləri də xoşladı. Yəni, həmən o qələbənin, sevincini uşaqlar özləri də yaşamağı, özləri öhdəliklərinə Şuşa mahnısını ifa etməklə götürdülər. Buna görə də biz bu mahnıya müraciət etdik. Onda ifaya keçdiniz, zəhmət olmasa. Buyurun, səhnə sizindir.
dünyada akşamlar yanar ulduzlar. Onlardan gözeldir gelinler kızlar. Yol üstte dayanıp yarını gözler. Yol üstte dayanıp yarını gözler. Ay kız bu ne kaş göz, bu ne ter. Örerem derdinden onu bil. Tanışmasam da balam var gül. Ay kız bu ne kaş göz, bu ne ter. Örerem derdinden onu bil. Tanışmasam da balam var gül. Baş yüreğim dünyaya Gəncə vüqarıyım Bak yürəyim deyə Gəncə vüqarıyım O gözəl Qarabağ Sərvətim var Şir ay aman ay aman ay aman Hazarda birleşir çarıl sular ay ay Tərlan müəllim, bunların çox gözəl ifaları var. Mən də çox sevindim ki, siz belə gənclərə həmişə dəstək olmuşsunuz, yenə də dəstəksiniz. Amma Şuşanın dağlarını da çox gözəl ifa elədilər. Bu qədimi mahnıdır. Nədən bunlar həmişə üstünlük veriblər bəstəkar mahnılarına? Bəstəkar mahnıları çox çətindir daha. Mən bayaq qeyd etdiyim kimi, bu uşaqlar konkursda, festivallarda iştirak etmişlər. Yəni, ola iştirak edən zaman... İşmiş uşaqlardır. Bəli, bəli. O iştirak zamanı Azərbaycan bəstəkarlarına və xaric bəstəkarlarına müraciət etmişdilər. Ona görə də bu uşaqlar... Sizi kim belə müəllimi var? Allah sizi var eləsin. Onda Dilcan rəqsinə keçək, zəhmət olmasa. Keçək. Buyurun uşaqlar. Thank you.
istərdim belə bir sualda verəm sizə. Siz özünüz tar müəllimsiniz. Ansablın bədii rəhbərisiniz. Görürəm ki, uşaqlar da çox hörmətinizi daha çox saxlayır. Müəllim ikinci ata sayılır. Maşallah, hamısı mədəni uşaqlardır. İstərdim ki, bu alətlər barəsində söhbət edəsiniz. Bu ud köhnə alətdir da. Bunları yığmaq necə oldu sizin üçün? Çətinlik olmadı ki? Mən bayaq da qeyd etdim ki, bəli, mən təvzü ixtisas müəllimiyəm. Yəni, burada qədimi alətlər var. Və buta ansamblın yaranmasında biz məktəb direktorluğundan eyni fikirə gəldik ki, yəni bu İz folklor ansamblında da, yəni burada qədimi alətlərdən istifadə etmək lazımdır. Mən də öz şagirdlərimin bacarığını nəzərə alıb, məsəl üçün, ud qədimi alətdir, saz özü qədimi alətdir, burada kəmənkə özü qədimi alətlər sayılır. Yəni bu alətlərin hamısını cəmləndirdim və bu ansamblın fəaliyyətini bir də gücləndirmək, özüm üçün yaratmağa buna fikir verdim ki, yəni ki, bu ansamblı bu formada yaradım. Bu uşaqlarında maharətinə istifadə edərək, yəni mən bu gündən Allahın, göydə Allahın köməyi ilə məktəb rəhbərliyinin və həmçinin bu uşaqların özlərinin köməyi ilə biz bu formanı, bu ansamblı yaratdıq. Bu gündən də plan fəaliyyətləri, yəni həm məktəbi, həm şəhkimizi, həm Azərbaycanımızı yəni bu tanıdır. Yəni mən bunu qeyd etməkdə məqsəd budur ki, bu uşaqlar nəinki Azərbaycan beynəlxalq müsabiqələr laubiyyatı olublar. Yəni bunlar Kazanda, Tatarstan Kazanda, Astanada, Türkiyədə hamısında laubiyyat birinci yer əldə etmişlər. Həm uşaqların özləri fərasətlidir. Həm də müəllim biz institutda oxuyanda bizə də deyirdi, səndən hərəkət, məndən bərəkət. Deməli, zehinli uşaqlardır. Bəli, deyərdim ki, həm zehinli uşaqlardır, həm ağıllıdırlar, həm yəni onlarda, siz öz orada burada şahid olduğunuz ki, bunlar özlərinin hansı formada, səhnə mədəniyyəti özlərinin hansı formada aparmaq. Ailədən asıldı, müəllimdən asıldı, əlbəttə. Yəni olan valideynlərinə də böyük, valideynlərinə də təşəkkür düşür ki, belə formada uşaqlar. Mən bu uşaqların valideynlərinin hamısına buradan salam söylüyorum. Gələcəkləri bunların hamısının parlaq olsun, var olsunlar. Bir də məktəbin direktoru Tərlan Məmmədova salam söylürəm. Sizə də ki, olduğu kimi təşəkkürüm bildirirəm ki, gözəl uşaqları, məsələn, mədəni uşaqlarla işləyirsiniz bir yerdə. Asandır sizin üçün çətinlik ücə getdi. Çünki çətin mahlıq ifayələr var həmişə. İstərdim ki, sizin sonuncu bir ifası var. Cahargah rəngi, onu ifayələsinlər. Başlıq, cahargah rəngini ifadə eləsinlər. Mən yenə bəyək qeyd etdiyim kimi, Qızıl Səslər Verilişinin rəhbərliyinə, siz aparıcısına, rejissoruna, yəni burada əmək olan insanlara hər birinə böyük təşəkkür, minnətdarlıq bildirirəm ki. Yəni çox sağ olun ki, bizi dəvət elədiniz. Biz də sizə bu sağ olunuzla buyursunlar, gözəl bir ifa, cahacah rəngini ifa etsinlər. Buyurun.
tamaşaçılarımız, bugünlük bu qədər verişimiz yekunlaşır. Mən təşəkkürümü bildirirəm ATV kanalının rejissoru, baş rejissoru Cəlil müəllimə. O mənim oğlumdur. Allah ona can sağlığı versin. Həmişə çox əziyyət çəkir. Mələkə Göyçəli direktorumuza təşəkkürümü bildirirəm. Sonunda da istərdim ki, bir faturi ifa. Allah sizlərə can sağlığı versin. Salamat qalın. Gələn görüşlərə dək. Çeviri ve Altyazı M.K.